Naxçıvan Muxtar Respublikasında 21 il öncə baş vermiş cinayət hadisəsinin üstü açılıb. Məhz bura Kəncəli rayonunun Qarabağlar kəndidir. Hadisə isə 2003-cü ilin yaz aylarında məhz bu evdə törədilib. Qeyd eləmək istəyirəm ki, 1961-ci il təvəllüdlü Həlmə Kərimova həyat yoldaşı 1958-ci il təvəllüdlü Məhəmməd Kərimova ailə münaqişəsi zəmnində qətliyyət edib və onu həyətdəki su quyusuna atıb. Naxçıvan Muxtar Respublikası prokurorluğu, Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyi Cənğərlər rayon prokurorluğu və Cənğərlər rayon polis şöbəsi əməkdaşlarının apardığı əməliyyat-istinbat tədbirlərinin nəticəsində hadisənin üstə açılıb və qeyd etmək istəyirəm ki, ə, həyətdəki quyu yenidən qazılıb və orada insana aid sümüyələr aşkarlanıb